Hicab bir dəyərdir. Bir xanım onu içində dəyər kimi yaşayanda hicab taxmağından ləzzət alır. Çünki onun üçün hicab dini təzyiq deyil. Hicab onun üçün bir dini dəyərdir. O xanım hicabı taxdıqca hicab taxmasından ləzzət alır ki, mən dini dəyərimi yaşadıram. Bu mənim üçün dinimin dəyəridir və mən əməlimlə o dəyəri yaşayıram. Əgər dəyər olaraq olmasa hicab bir xanımın içində, o dini təzyiq kimi görəcək onu. Taxsa da taxmağından bir ləzzət almayacaq. Taxmağı əməli görməyi şövqlə olmayacaq. Şövqü yoxdur. Çünki dəyəri kimi görmür. Hicab dəyərdir. Və sən o dəyəri yaşadırsan. O dəyəri yaşatmağından ləzzət al. Sevinc içində ol. Hər hicabı taxanda sevinc içində ol. Ki mən dəyər yaşadıram. Əgər o içimizdə yaşayırsa.